ikinci fevralın 25'inde 26'sına geçen gece Ermeniler silahlı kuvvetler tarafından Kocaeli şehri işgal edildi. Bu soykırım neticesinde 613 nefer katile getirildi. 63 uşak, 106 kadın, 70 koca, 8 aile tamamıyla katile getirildi. Ümit, necə yanırsan, necə alovlanırsan, niyə alovlanırsan, dayanıp sükutla dur. Dərk et bu fəlakəti, görünməz müsibətdir, Xocalı müsibətdir. Yerdə qalsa belə qara, əl özündə dünyada. Məğurdur, Azərbaycan cəzasız qalmayacaq. Törədən cinayəti, dəhşət dəhşətidir. Xocalı müsibəti. Xocalı soyqırımı. Nayib ürəklərimizdə və xatirələrimizdə yaşayan ağrı. Xocalı nəsildən nəsilə ötürülən qan yaddaşımızdır. Necə şəddət verdik, necə ana itirdik, necə illər gözlədik Xocalı, ay Xocalı. Mənim qəlbim dağlıdır, əlim qolum bağlıdır, ruh sağsahaqlıdır, qalma qalıb Xocalı, ay bəlalı Xocalı. Qəlbim yanır ot kimi, göz yaşlayıb çox kimi, baxma mənə yaş kimi. Əsir düşdənə bacı, bu dünyada böyük acı. Hamımızın bir məsədi, sən olduğundan Xocalı, sən Xocalı. Qoca zaman baxmadılar, Allahdan da qorxmadılar. Neçə can alışı atılar, can Xocalı, can Xocalı. Əsir düşdə ana bacı, bu dünyada böyük acı. Hamımızın bir məsədi, sən almışsan, can Xocalı. Dur bas, buraya yalanına, lala Xocam lala. Düşdüm güllə boğana, lala Xocam lala. Namərdi kim çağırdı, göydən ölüm yağırdı, dinlən demək ağırdı, layla Xocalı layla. Qoca zaman baxmadılar, Allahdan da qoxmadı, qoxmadılar. Necə cana susadı, susadılar qaldı analarca, alırca Xocalı, san Xocalı. Qurbağın canısan, selə dönmüş qanısan, sən kimin qurbanısan, layla Xocalı layla. Mən bildən sən, ay belalı Xocalı. Dərdini içəcəni yox, tağla Xocalı, ay balala Xocalı. Bu torbağın canlısa, selə dönmüş qalmısa, bir kimin qurbanısa, layla Xocalı, layla. Şükürlə olsun ki, Azərbaycan.